Bizim gözəl ailə başqanımız, hörmətli cənab İlham Əliyev, üzümü tuturam cənab ailə başqanımız, sizə məlumat çatdıram ki, mən Osmanov Mənsur Osmanovun Bərdə rayonu Mustafa adında yaşayıram. Özüm də küncü qurub əliləm, gözdən əliləm. Heç halda iş qüdrətim yoxdur. Hara gedirəm, maddi sağlamlıq kağızı ver. İşləyə bilmirəm. Mən sizə məlumat çatdıram ki, siz Bərdə prokurorunu, nazirliyini, bütün hər yerə demişik, məni eşdən yoxdur. Fərzəyev İsmail qızı günləri eşdirlər, mənim sayım yoxdur. Bu kasıb olanda nə olar ki, kasıbın başından vurmalıyıq. Cənab hörmətli prezidentimiz, cənab Mehriban xanım, bəs yaşı bizim Azərbaycan Bərdə torpağında mən gedə bilmirəm. Bir qarnı ac, bir qarnı tox, mən Bakıda and olsun Allaha bərəkət haqqı musullarda çörək götürüb aparıb onu yeyirəm. Gör nə günə qalmışam. Hara gedirəm, Bərdəyə gedən kimi gedir Çaskovun ölkədir, məni aparır, sandırır, içəli, mənə sukara verir. Bu adamı Fərzəyə etkinlər İsmail qızını deyin görün, bu adamın zaqsı varmı? Xeyr, yoxdur. Bu adamın kəbini varmı? Yoxdur. Molladın kəbini varmı? Yoxdur. Heç halda kəbini yoxdur bu adamın. Cənab ailə başqanı, bu adam mənim ikinci ailəm olur. Bu adam düzü gələsən oturmadı. 102-yə zəng elədi. Ondan sonra qaynatan mənim başımı oynaşdı. Ondan sonra 102-də xidməti polisiyə dedi. Polisliyimiz gəldi. Bizi apardı məhkəmədə. Baxdıra gördülər ki, məhkəmədə baxdı ki, mənim atam elə anam deyir. Düzü gəlirsən, hörmətli prezidentimiz, onun həyat yoldaşı Mehriban xanım, sizin başınıza dönüm. Çoxlu sizə minnətdaram. Yaxşı, cənab ailə başqanı, Allah atana, anana rəhmət eləsin, onu Heydər Əliyevimizə, onun həyat yoldaşı Mehriban Zərbə Əliyevə Allah rəhmət eləsin. Siz onun oğlusunuz. Siz bizim başımızın tacısınız. Cənab ailə başqanı, mənim biraz yaddaşım yoxdur, üzürlü hesab edin. Cənab ailə başqanı, mənim beyin travma almışam, beynimdə travma almışam, sənətim var, rəsmi sənətim var, gözümdən travmamışam, sənəti var, rəsmi sənəti var. Yaxşı, mən gedirəm həkimə. Deyirəm, cənab həkimlər, yaxşı, mənə sağlamlıq kağızı verin. Niyə vermişsiniz? Niyə vermişsiniz sağlamlıq kağızı? Yaxşı, xəstə deyirəm də, ruhu xəstə deyirəm. Yaxşı, sağlamlıq kağızı verin. Gedirəm, and olsun Allaha, açığını sizə deyim. Reklam paylayıram. Bir dənə polis mənə qavamı kəsir ki, bu cinayətdir. Deyirəm, yaxşı, bu reklamda harası yazıb cinayət? Yaxşı, mən nə ilə dolanmalıyam? Cənab ailə başqanımız. Nə ilə dolanmalıyam? Kimə mən müraciət etməliyəm? Cənab prezidentimiz, bizim Bərdə torpağımızı icrada, prokurorda, hamısı Fərzəyə etkinlər İsmail qızı onu işləyir. Kasıbların başına vururlar. Qaşqınları, hansı qaşqınlar, hansı kasıblar bir dənə balmağını belə qoysun. Ya şəhid ailəsi, ya məsələn ki, qazilərimiz, ya məsələn ki, hansından deyim, hansı irəli dura bilər, deyə bilər ki, mən bir xoş həyat gördüm. Ya içini qarşı mən. Hansı görüb deyə bilər cənab ailə başqanı. Fərzəyə günlər TikTokda mənə qaydım, mən deyir ki, ölüyün ağzına belə olsun. Mən də qaydım dedim, sənin ölüyün ağzı belə olsun. Bəli, sən mənim ölümə nəyə görə söyürsən? Sən mənim şəhidimə
mənim şəhidimə hörmət qoymursansa, elə sənin ölünün ağzı belə olsun. Utanmırsan. Onu TikTokda, bəs siz qazilər, şəhid ailələr, siz nətər ürəyiniz tutur ki, o şəhid ağzına gələn deyən qızı Gülnarın şəklini atmışam ora, siz onunla da onu canlıya qoyursunuz. Sizə bəlkə ləzzət eləyir. Cənab qazilərimiz, cənab şəhid ailələrimiz, bəlkə sizə ləzzət eləyir. O qızı oradan rəv eləyin, çıxın geçsin də. Canlıya girir, ağzına gələn sözlər deyir. O qazilərdən pul istəyir, bu şəhid ailələrindən pul istəyir. Bu cənab prezidentimiz, bu adam dərəduzluğuna, Nigar Fərrad onu çağırdı, gəlmədi. Peyvan müəllimi Allahdı, dərəduzluq elədi, pul aldı, gəlmədi. Telefonu qoydu qara siyahıya. Bəli, budur. Niyə gəlmədi? Belə çıxır da cənab Ali Başkan. Niyə gəlmədi? Əgər yaxşı uşaq mənimdirsə, razıyam. Razıyam da, bir ata kimi razıyam. Uşaq mənimsə, get subut elə. Yanından gedib saxta sənətlə, anası mənə aynen qayda deyir ki, Əntiqa xanım, mənə qayda deyir ki, cənab prezidentimiz, deyir ki, hələ sənə aparıb gözünü problemi yoxladacağım. Dedim ki, birinci sən uşağını, nəvəni subut elə, amma mən sənin gözümü subut eləməyə hazıram. Yaxşı, məni hansı həkim ağrısız həkim olar ki, elə demək pismasın, mənə saxta sənət yazar. Sabah o həkimin başı ağrımaz. Ağrıyar, ağrımaz? Bəli, ağrıyar. Mən özüm 50 adamam. 3-cü qrubu 50 adamam. Məni bəstirin də. Bu bir belə müraciət edirəm. Bir belə Bərdə poştundan, Ağdam poştundan, Yevra poştundan, bütün hər yerdən mən müraciət etmişəm, məktub yollamışam, hamısı çatmır. Niyə çatmır? Niyə çatmır cənab Ali Başkan? Mənə subut edin ki, niyə çatmır? Buyur, eşidirəm. Bir vətəndaşınızı çağıra bilmirsin. Mən neçə dəfə deyirəm, Osmanov Mənsur Osmanov, Bərdədə Mustafa Atəmdə yaşayır. Bir məktub yollaya bilmirsiniz ki, ya deyin ki, o gəlsin bu, insan bir dərdini desin, görün bu nədir? Bəlkə bunu öldürürlər, bəlkə bunu kəsirlər. Gedirəm, məsələn ki, reklam paylayıram, məsələn ki, mənə deyir ki, polis qavam kəsir ki, bu cinayət yazılır. Hanıdan cinayət yazılır? Bu reklama, idman reklamını paylayırsan, deyir ki, bu cinayət daşıyır. Yaxşı, mənə iş verin, işləyir. Əgər cinayət daşıyırsa, iş verin, işləyim. Siz bu polislərə meyvanə vermişsiniz, bu polislər də buranı adamı tapdalayırlar. Adamı da tapdalayır, cənab prezident. Güya sizin xəbəriniz yoxdurmu? Bu vətəndaşları bincidirlər, vətəndaşları heç saatdan bir dənə kəlmə ağzını açan kimi bir də görsən adam tutub sallayacaq. Niyə? Niyə? Niyə yaparsam da? Nəyə görə? Sual verirəm. Nəyə görə günahı işlətdim? Kimə nağardım? Bəlkə sana sövdüm, bəlkə sana təhqir elədim. Hissə bir reklamdan ötəri cinayət yazılır. Bəs nə ilə dolanım? Cənab Ali Başkan, yalan deyirəmsə Allah mənə qəlim olsun. And olsun Allaha, Musurda mən körək götürüb onu ağzıma qoyub yeyirəm. Ölməyəm üçün. Gör nə günə yaşayırıq ki, bu Azərbaycanda sizin nətər bir ürəyiniz açılır ki, Azərbaycan vətəndaşını, əlir yox bir vətəndaş kimi deyirəm də, sizə nətər yaraşır ki, gedib o adam Musurdan körək götürüb yeyir. İndi mən sual verirəm. Necə yaşayır? Mən hardan alım? Məsələn ki, mən alimet verim. Yaxşı, pensiyamın qabağını açın. Gəlin subut edin. DNT verəyin. Görən uşaq kimindir? Bəli, alimetini verirəm. Eləmirsən axı? Gündə tura kimi ona zəng gelirsən, buna zəng gelirsən, ona zəng gelirsən, buna zəng gelirsən. Hörmətli qazilərimiz, mən həmişə qazilərin